ki, əncir yarpağı müalicəvi xüsusiyyətlərinə görə meyvəsindən daha faydalıdır. Əncir yarpaqları tərkibində olan maraqlı kimyəvi birləşmələrlə xalq təbabətində möcüzəvi təsirə malik hesab edilir. Onun tərkibində qətranlı maddələr, furkuminlər, P, C vitaminləri və üzvi turşular mövcuddur. Kalsium baxımından zəngin olan əncir yarpağı sümüklərin güclənməsində olduqca böyük təsirə malikdir. Böyümə çağında olan uşaqların daha güclü sümük quruluşuna sahib olmaları üçün əncir yarpağından istifadə etmələri məsləhətdir. Tərkibindəki fisin sayəsində damarlardakı trompları əridir, yeni trompların yaranmasının qarşısını alır. Bununla da infarkt və insult riskini azaldır. Əncir yarpağı qanda şəkərin miqdarını təmizləyir. Diabet xəstələri həkim məsləhətindən sonra əncir yarpağının dəmlənməsindən istifadə edə bilərlər. Dəmlənmiş əncir yarpağı qanda xolesterin və trigliseridlərin səviyyəsini aşağı salaraq ürək damar xəstəliklərindən qoruyur. Buna görə də əncir yarpağından hazırlanmış çay ürək xəstələrindən və yüksək təzyiqdən əziyyət çəkənlər üçün çox faydalıdır. Həmçinin sızanaq, iltihab, çiban, zil kimi bir çox dəri problemlərinin müalicəsində də istifadə olunur. Əsasən, iltihablı sızanaqların qurumasında və daha tez sağalmasında əncir yarpağından hazırlanan kremlər məsləhət görülür. Əncir yarpağı həm də xərçəngə qarşı qoruyucu xüsusiyyətlərə malikdir. İndi isə sizlərə əncir yarpağı çayının hazırlanmasını təqdim edirik. Əncir yarpaqlarını əvvəlcə qurudun. 2 stəkan qaynayan suyun üzərinə 2 xörək qaşığı qurudulmuş əncir yarpağını tökün. 20 dəqiqə dəmlədikdən sonra bunu süzərək gündə 2 dəfə səhər və axşam yeməkdən yarım saat qabaq içə bilərsiniz. Onu da xatırladaq ki, təbii müalicə üsullarından heç bir xroniki xəstəlik olmayan insanlar istifadə edərsə, bir çox xəstəliklərin yaranmasının qarşısını almış olarlar. Ancaq xəstəlik yarandıqdan sonra həkim məsləhəti olmadan bu kimi təbii müalicə üsullarından istifadə etməklə həyatınızı təhlükəyə atmış olarsınız. Yaxşı olar ki, müalicəyə başlamadan əvvəl həkiminizlə...